Ağstafa rayonu Poli qəsəbəsində yerləşən Eldar Haziyev və məxsus Daşqum Karxanasının fəaliyyəti sakinləri narahat edir. Fövqəladə Hallar Nazirliyinin xətti ilə Ağstafa çayının sağ sahilindən milyonlarla vəsait ayrılarak bəndlər salınıb. Karxananın sahibi Eldar Haziyev özünün şəxsi mənafiyini güdərək dövlətə maddi ziyan vurur. Qazıntılar nəticəsində bəndlər dağılır, evlərin uçması təhlükəsi yaranır, həyətyanı torpaq sahəsini suyara qaparır. Gecə-gündüz karxananın fəaliyyəti dayanmır. Poli qəsəbəsinin çayın sol sahilində yerləşən kəndlərlə birləşdirən körpünün uçma təhlükəsi var. Qəsəbə sakinlərinin şikayətinə məhəl qoyan yoxdur. Xüsusi olaraq Baku News TV üçün Poli, Ağstafa, Ələddin Kəsəmənli. Biz Ağstafa rayonu Poli qəsəbə sakinləri şikayətimiz ondan ibarət ki, bax bu yanımızdan keçən daş karxanası tikirdilər, bəndlər qurdu, bəndin içini qazırlar, qardaş, torpağı daşıyırlar, evlərimiz uçmaq təhlükəsi var, sel gəlsə evi basa bilər, evlərimizi basa bilər, bu birinci dəfə döyüldü, neçə dəfələrlə belə oldu. Bayaq orada baxmadınız, mənim 20 qabağını qazıblar, 20 qabağı uçub gedibdir, onsuz da bir dəfə gəldi uçdu, onlar qazdılar, uçdu, bir 12-15 metrə qədər uçdu. Təzədən neçə dəfə şikayət eləmişik, dəfələrlə şikayət eləmişik, dəfələrlə. Fövqəladə Hallar Nazirliyinə, baxırsınız mı, İcra Hakimiyyətinə, Ekologiya Nazirliyinə. Nə qədər gəlirlər, gedirlər, yenə də açılar işlədirlər. Bizim şikayətimizi eşidən yoxdur, bizi dinləyən yoxdur, heç yadlarına sanmak ki, bilə bilər. Bu dövlət onda nəyə görə xərç qoyur bu qədər? Nə üçün çəkilir bu bəndlər? Qazmaq üçün, dağıtmaq üçün? Bizim şikayətimiz çay qazanlardandır, ümumiyyətlə. O çay bir 3-4 il bundan qabaq güclü gəldi, evimizə 9 metrə qalanda bir təri saxlatdırdılar. Cümşüt müəllimin vaxtı idi. Cümşüt müəllim də o vaxtı çıxdı getdi, sonra İlxan müəllim gəldi, damba vurdurdu, yaxşı düzəltdirdi. Günə bax, o aşağı tərəfə ən azı 100 maşın torpaq döydürdü, 10 metrə dərinliyində çay gəlib aparmışdı torpaqlarımızı bütün. Sonradan da yaxşı düzəltdilər, İlxan müəllim düzəltdirdi, icra başçımız, keçmiş icra başçımız. Yaxşıydı vəziyyətimiz. İndi bax bu kariyer açılıb oradan. Çayın düz daşların dibindən hər yer damba vurulub, onun düz dibindən qaza-qaza gedirlər. Öz xeyirləri üçün, mənfəətləri üçün. Nə xırıltısı bizə imkan vermir. Burada xəstə adamlar çoxdur. Sədaqət də ürək xəstəsidir. Mənim ürək xəstəsidir. Cavan gəlindir. Təzə olub, bax onun özü ürək xəstəsidir. Gürültüdən qulağımız batır. Suylarımız gəlmir. Bütün bağlanıb kaçalkalarımız da, suyumuz da gəlmir. İndi bizim şikayətimiz onlandır ki, heç olmasa bunu bir bağlatdırsınlar da, hökumət bizə nəzərə alsın, axı hökumət buna bu qədər xərci çəkib. Biz nə qarmalıyıq, kimə şikayət eləməliyik, onu bilmək istəyirik. Heç nə, biz burada rahat yaşaya bilmirik, rahat dura bilmirik çay səsindən. Dəfələrlə müraciət eləmişik, işə düzənləri baxılmıyıq. Məsələn, gecə yata bilmirik. Ona görə ki, qaza-qaza gedirlər. Yəqin belə fikirə var ki, polu baxmaq üzrədir. Eldar Haziyev deyə birinə məxsusdur. O adam nə sözə baxır, nə söz işləyir, nə şikayət işləyir. Heç vecinə də deyil. Dəfələrlə deyilməyinə baxmayan, dəfələrlə yazılmağına baxmayan şikayətçilərimizə, şikayətimizə gəliblər. Düz gəlib baxıblar, ancaq mənası nə olubdur, heç bir şey. Heç bir şey deyiləmir, heç bir köməkləri dəymiyibdir. Elə bizim özümüzdə pis vəziyyətdə qalmışıq. Elə bir bizə acıq verir, gətirir düz evimizin yanına qazır. Dambanın bəndlərinin içini qazır. Bu da sularımız quruyur quyularda. Quyularda su yoxdur, çəkilib tamsa. Ona görə ki, suyun səviyyəsi aşağı düşdüysə, su da çəkilir. Deyəndə də deyir, bəzi nazirlərin adını çəkir. Arxalanır kiməsə yəqin ki, mən belə başa düşürüm ki, kiməsə arxalanır, ona görə belə deyir. Nazirlərin adını çəkir, adam utanır. Bu nazirlərin adını çəkməyə. Birinci dəfə deyir bu. Yəni, bəlkə də o nazirlərin heç xəbəri yoxdur, istifadə edir.